Bu bir çox daşları yerinə oturtdu. İndiyə qədər basıb bağlayan dünyanın xüsusilə İsraili və Amerikanı təhdid edən İranın nəyə qadir olduğu tam üzə çıxdı. Dünənə qədər Mərdoyu Amerika, Amerikaya ölüm, Mərdoyu İsrail, İsrailə ölüm nidaları ilə bütün dünyaya hay-küy salan belə çıxdı ki, əslində içərisi çürük bir qoz imiş. Elə də güclü müqavimətə rast gəlmədən, elə də ciddi hərbi hazırlığa rast gəlmədən, demək olar ki, məğlub duruma düşdü desək, səhv etmərik. İndi kimlərsə deyir, bu ballistik raketlərin məhv edilməsində Böyük Britaniya və Amerika da iştirak edib. Amerika qəti surətdə imtina edir ki, mən bu proseslərə qatılmamışam. Böyük Britaniya isə hələlik təklif verməyibdir. Amma əsas məsələ ondan ibarətdir ki, bu İsrailə qarşı hərbi əməliyyatların başlanmasından əvvəl İran çox asıb kəsirdi. Bəli. Hətta İsraili yer üzündən siləcəm kimi belə bir ifadələrə yol verirdi. Aslında mən özüm də düşünürdüm ki, İran İsrailə layiqli müqavimət göstərəcək, ən azından onun hərbi potensialını sarsıda biləcək bir zərbələr vura biləcək. Amma bütün bunlar olmadı, baş tutmadı. 700-dən yuxarı raketi İsrail ərazisinə istiqamətləndirdi. Onlardan bir neçəsi ballistik raketləri idi. Yəni bu raketlər lazım gələrsə nüvə döyüş başlığını da daşıya bilər. Əvvəla onu deyim ki, raketlər İsrailə qədər olan məsafəni çox uzun müddətə uçsular. Məsələn, tutalım ki, Amerikanın ballistik raketləri o məsafəni bir saat ərzinə qət edə bilərdilərsə, bunlar raketləri 2 saatdan çox vaxt itirirlər bu məsafəni qət etməyə. Üstəlik də təyyarədən atılan raket əleyhinə silahlar öz yerində, amma bu raketlərin çoxunu İsrailin özünün dəmir günbəz və digər hava hücumundan müdafiə sistemləri məhv elədi. Təkcə bir raket İsrailin hava hücumundan müdafiə sistemini yarıb deyək, dəlib keçə bildi. Bu da İsrailin hərbi bazasının lap kənarında uçuş xəttinin üzərində partladı. Demək olar ki, bazaya heç bir ziyan vurmadı, amma bazadan qalxan təyyarələrin uçuş yolunda bir belə deyək, qısa müddətə Manevr. təmir edilə biləcək bir yaran açdı. Bundan uzağa başqa bir şey olmadı və özü də təxminən uçuşların başlanmasına verilən siqnaldan 17 dəqiqə sonra İran tərəfi müharibənin başa çatdığını, zəfərlə başa çatdığını Hətta ölkədə də biz küçələrə axışıb bayram qeyd Bəli. edirlər. İranın İsrail üzərində möhtəşəm bir qələbə kazandığını və İsraili nəhayət yerində oturtduğunu bəyan etdilər. Bəli. Dünyanın müxtəlif qəzetlərinin səhifələrində, məsələn, Almaniyanın Zeitung qəzetində bu raketləri elə bil eşşəyin üzərinə yüklənmiş raketlərdir və o raketlərdən birinin necə deyərlər, cilovunu, xamneyini tutub, o bir raketin, eşşəyin üstündə olan raketin cilovunu sədri tutub və beləcə bunlar güya İsrailə hücum edirlər. Yəni dünyada bu qəribə müharibəyə çox qəribə münasibət bəslədi və bunun belə olması mənim zənnimcə çox yaxşı bir hadisədir. Birincisi düzdür, bizim orada bizim soydaşlarımız yaşayır. 40 milyondan çox soydaşlarımız yaşayır və oraya kütləvi hücumun olmasını biz əsla istəmirdik. Amma İran qəribə bir presedent yaratdı. PUA və ballistik raketlərlə İsrailin ərazisinə hücum etdi.
Bu raketlerin bir kısmı yarı yolda kaldı, eskidi, mənzil başına çatamadı. Puanın biri de İraq ərazisinde elektrik naqiline ilişmişdi. O görüntülerde gördünüz. Bundan başka raketler İsrail sərhədini keçə bilməyərək, sərhəddi qədərki məsafədə, səhranın üzərində bunların 99% məhv edildi. Cəmi bir raket, necə deyirlər, bizdə deyirlər, pırtıb hava hücumuna müdafiə sisteminin keçə bildi və o da bayaq dediyim kimi İsrail hərbi bazalarından birinin uçuş zolağına düşdü və qısa bir patlayış əmələ gəldi. Mən çox təəccüblənirəm ki, əvvəla raketlərin uçuş sürəti həddindən artıq aşağı idi. İkincisi, raketlər əməlli başlı döyüş başlıqları ilə təcrüz edilməmişdi. Bu raketlər ilə havadaca vurulurdu, havadaca külə çevrilib yerə düşürdü. Mən bu bizi də bunlar bu raketlərlə hədələyiblər. Dənizdən neft buruqlarını vurub patladacaqlarını, hətta Bakı şəhərinə bu raketlərlə hücuma keçəcəklərini bildirmişdilər. Mən bu raketlərin halına baxdım. Mən bu raketlərin döyüş potensialına baxdım. Mənə belə gəlir ki, bunlar üzə çıxası döyüş ünsürləri deyildir. Və hələ bu azmış kimi. Biz İsrail hücumuna, İsrail üzərinə hücumu özümüz saxladıq, dayandırdıq. Biz İsrailə lazım olan dərsi verdik. O, yəqin ki, bizim bu raket hücumundan sonra özü üçün ciddi dərslər çıxaracaqdır. Və bundan sonra güya İranın fövqəl dövlət kimi qəbul etməyə başlayacaqdır. Amma fövqəl dövlətlikdən və yaxud da ki, fövqəl dövlətlərin malik olduğu ballistik raketlərin hücumundan və bu raketlərin nüvə döyüş başlıqları ilə silahlanmasından zərrə qədər də danışmırlar. Üstəlik də İsrail tərəfi bunun cavabını hazırlayır.